Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Allahümme salli ala Muhammedin ve alihi tahirin. Və la'nu daim ala a'daihim ecma'in. Artıq mübarək Ramazan ayının 9-cu gündə gerdə qaldı. Yəni 9 gün mübarək Ramazan ayı keçdi. Görün günlər necə tez keçir, vaxt necə tez keçir. Bir dəfə Məhərrəm ayının 2 ya 3-cü günü idi. Bir moizəyə qulaq asırdım. Moizə eləyən buyurdu ki, Allah onu hifz eləsin. Buyurdu ki, indi Məhərrəm ayının ikisidir, yaxud 3-üdür. Gözünüzü yumub açacaqsınız. Görəcəksiniz ki, Ərbəin də gəlib, Səfər ayda çıxıb. Yəni günlər, zaman tez keçir. O kəslər ki, belə məsələlərə diqqət edirlər, vaxtla bağlı belə məsələlərə. Deməli, onlar vaxtın qədrini bilən adamlardılar. Biz ötən söhbətlərin birində qeyd etdik ki, İslam Peyğəmbəri sallallahu aleyhi və səlləm Əbu Zərə rahiməhullah buyurur ki, İğtənim xəmsən qablə xəmsin. 5 şey gəlməmiş qənimət bil. İkisi də nə idi? Biri buyurur ki, fərağəkə qablə şuğlikə, bir də buyurur həyətəkə qablə mautikə. Boş vaxtıvı məşğuliyyət səni tapmamışdan qabaq qənimət bil və həyatıvı ölüm gəlməmişdən qabaq qənimət bil. İkisi də vaxtla bağlı bir məsələdir. Vaxt çox mühüm məsələdir, amma vaxtın tez keçməsi öz-özlüyündə mühüm deyil. Niyə görə vaxtı mühüm məsələ hesab edirik? Və yaxud kimlər vaxtı mühüm məsələ hesab edirlər? Və yaxud nə vaxt vaxtı mühüm məsələ hesab edirlər? Vaxtla birgə fürsətlər və nemətlər əldən çıxanda, onda adam pis olur. Yoxsa adam sevmədiyi bir işlə məşğul olanda elə istəyir vaxt tez gəlib keçsin. Məsələn, fərz elə bir nəfər xoşlamır getsin hərbi xidmətə, amma məcburdur gedir, orada hey günlərini yazır ki, bir tez vaxt gəlib keçsin, çıxaq gedək. Amma insanlar faydalı işlərlə məşğul olduğunu özünə təlqin edəndə və yaxud xoşladığı, ləzzət aldığı işi görəndə istəmir vaxt tez keçib geçsin. İstəyir hey vaxt uzansın, o işi biraz daha davam etdirsin. Onsuz da vaxt uçur gedir, vaxt əldən çıxır. Sən yaxşı işə də sərf etsən vaxt gedir, yaxşı işə sərf etməsən də vaxt gedir. Amma insanlar faydalı işlərlə məşğul olmalıdırlar ki, vaxtın qiymətini insan onda bilir. Odur ki, Peyğəmbər deyir, vaxtın qədrini bil. Yəni, yaxşı işlər gör, Allah yolunda sərf elə bu vaxtı. Mübarək Ramazan ayında bizə öyrədilən təlimlərdən biri də, dərslərdən və ibrətlərdən biri də tövbə və istiğfardır. İstiğfar yəni Allahdan bağışlanma diləmək, tövbə yəni qayıtmaq, pis yoldan, əyri yoldan qayıdırsan Allaha. Mübarək Ramazan ayı bizə həm də bunu öyrədir. Və bunun da vaxta çox böyük rabitəsi var. Çünki vaxt gedir, insanlar tövbə eləmirlər. İnsanlar bir dənə tövbə eləsələr, başlayarlar nədən? İlk addım nədir? Namazdan. Amma sən soruşursan, onlar uzadırlar. Qayıtmaq istəmirlər Allaha. Şəbani xutbəsində Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, فَإِنَّ الشَّقِيَّ مَنْ حَرُمَ غُفْرَانَ اللّٰهِ فِي هَذَا شَهْرِ الْعَظِيمِ. Deyir ki, həqiqətən də bədbəxt insan o kəsdir ki, bu əzəmətli ayda Allahın məğfirətindən, bağışlanmasından məhrum olur. Bağışlanma nə vaxt olur? Sən istiğfar edirsən, yəni tələbul məğfirə. Allahdan bağışlanma diləyirsən, Allah da bağışlayır. Və sonra buyurur ki, وَتُوبُ إِلَى اللّٰهِ مِنْ ذُنُوبِكُمْ. Günahlarınızdan Allaha tövbə edin. وَارْفَعُوا إِلَيْهِ أَيْدِيَكُمْ بِالدُّعَاءِ. Əllərinizi dua ilə Allaha tərəf qaldırın, Allahın dərgahına qaldırın. فِي أَوْقَاتِ سَلَوَاتِكُمْ. Namazların vaxtlarında. فَإِنَّهَا. Bu vaxtlar, namaz vaxtları. أَفْضَلُ السَّاعَاتِ. Ən üstün saatlardır, vaxtlardır. يَنْظُرُ اللّٰهُ عَزَّ وَجَلَّ فِيهَا بِالرَّحْمَةِ إِلَى عِبَادِهِ. Allah deyir, bu saatlarda bəndələrinə rəhmətlə baxar, namaz vaxtlarında. Deməli, mübarək Ramazan ayı həm də istiğfar və tövbə ayıdır, bağışlanma diləmə ayıdır və Allaha tərəf qayıtmaq ayıdır. Və sonra buyurur ki, Ya əyyuhənnəs, İnnə ənfusakum mərhunətun bi ə'malikum fəfukkuhə bistiğfarikum. Deyir, insanlar, həqiqətən də sizin canlarınız əməllərinizin girovundadır. Onları istiğfarla azad edin. Əlbəttə, tövbə, istiğfar hər vaxt olmalıdır. Xüsusilə mübarək Ramazan ayında. Çünki vaxt gedir, tövbəni heç vaxt yubatmaq olmaz. Xüsusilə də o kəslər ki, oruç tuturlar, amma namaz qılmırlar, böyük günahdır namaz qılmamaq. Gərək bu ayda tövbə eləsinlər. Madam oruç tutmusan, tövbə qapısı açıqdır, bağışlanma qapısı açıqdır. Tövbə elə bu gündən
və başla gələn günlərdə həmçinin namazla birlikdə oruca davam elə. Çünki vaxt gedir, mübarək Ramazan ayı sonuna çatır, hər şey əldən çıxır da. Quran oxumağın savabı var idi, əldən çıxır. Nəsihət dinləmək, dua etmək, zikr etmək, namazlar qılmaq, salih əməl və s. eləcə də tövbə və istiğfar. Artıq nə qədər fəziləti var idisə, mübarək Ramazan ayı bitəndə əldən çıxır. Burada bunu da qeyd edeyim ki, bəzən bir söz deyəndə deyirlər ki, inşallah. İnşallah oruç tutacağam, inşallah namaz qılacağam, inşallah filan işim düzəlsin, namaz qılacağam. İnşallah sözü ərəb sözüdür. İn yəni əgər, şəə yəni Allah, şəə yəni istəsə, Allah həmin Allah sözüdür. İnşallah yəni əgər Allah istəsə. İn əgər, şəə istədi, Allah da ki Allah mənasındadır. Bir yerə gələndə bu kəlmələr olur inşallah, yəni əgər Allah istəsə. Ustadlardan biri buyurur ki, inşallah sözü əvəzinə bəzi vaxtlarda qad Allah demək lazımdır. Qad madi feilinə daxil olanda təhqiq mənasını verir, qətiyyət. Yəni artıq Allah istəyib bunu. Nəinki inşallah əgər Allah istəsə namaz qılacağam. Yox, məgər Allah istəmir, Allah əmr edir namaz qıl. Orada artıq inşallahın yeri yoxdur. İnşallah filan işim düzəlsə başlayacağam namaza. Yox. İnşallah yəni Allah istəsə, Allah nəinki istəyib, hətta əmr eləyib, vacib edib. Cəhənnəmlə hədəliyib Qur'an-ı Kərimdə. Biz ötən söhbətlərin birində oxuduq. Mə sələkəkum fi səqərin. Sizi cəhənnəmə salan nədir? Dedilər ki, biz namaz qılanlardan deyildik. Burada inşallah yox, qad Allah demək lazımdır ki, artıq Allah istəyib, əmr eləyib sənə namaz qılmalısan. Amma o nə edir? Təxirə salır. Təxirə salır və tövbə ilə birlikdə namazda təxirə salır. Namazı niyə tövbə ilə yanaşı zikr edirəm? Çünki insan namazsızlıqdan, ümumiyyətlə dindar olmayan insan heç bir iş görmür. Nə namaz, nə oruc, nə xumus, nə zəkat, nə həcc, heç bir şey. Amma o tövbə eləyəndə artıq keçməlidir dindarlığa. Yəni dinsizlikdən və əməlsizlikdən tövbə edirəm. Keçməlidir əmələ. Əməlin də birincisi nədir? Qeyd etdiyimiz kimi namazdır. Necə ki, ötən bəhslərin birində qeyd etdik ki, in qubilət qubilə mə sivahə. Və in ruddət ruddə mə sivahə. Əgər namaz qəbul edilsə, digər əməllər qəbul edilir. Əgər namaz rədd edilsə, digər əməllər rədd edilir. Hədis mənbəsi ilə ötən bəhslərdə qeyd etdik. Deməli, tövbə və istiğfar edəndən sonra başlayır nəyə? Namaza. Namaza ki, başladı, fikir verin, namaz artıq dindarlığın rəmzidir, giriş qapısıdır, artıq digər əməllər də gəlir. Artıq namaz qılmayan adam heç bir işlə də, digər işlərlə də məşğul olmur. Bəzən bəli, oruç tutur, bəzən şan şöhrətə görə həccə gedə bilər, amma namaza ki başladı, artıq davamı da gəlir. O deyir, görürsən, başqa nə əməllər var? Gedim o əməllərin də sorağını onları da yerinə yetirim. Mübarək hədislərdə bir təsvif sözü keçir, səufə sözündəndir. Ərəblərdə gələcək zaman iki cür ifadə olunur. Bir sə hərfi ilə, məsələn, deyir, sə əfəlu, edəcəyəm. Bir də səufə əfəlu. Sə olsa sinlə, yəni sə əfəlu edəcəyəm, yaxın gələcəkdir. Səufə əfəlu uzaq gələcəkdir. Səufə sözü təfil babına gedib olub təsvif. Təsvif sözü hədislərdə eşitsəniz, yəni nə? Yəni səufələşdirmək, gələcəyə salmaq, təxirə salmaq. İmam Baqir aleyhissalam buyurur ki, İyyəkə və təsvif. Təsvifdən həzər edin, çəkinin. Yəni edəcəyəm, acaq-əzək şəkilsi, gələcəyəm, qılacağam, başlayacağam. Bunları deməkdən çəkinin. Fəinnəhu bəhrun yəğrəqu fihil həlkə. O bir dənə bəhrdir, dənizdir, dəryadır ki, həlak olanlar orada qərq olub gediblər. Hey təxirə salıblar, ömürləri bitib tükənib, ya nəsə bir xəstəliyə mübtəla olublar, heç eləyə bilməyiblər. Mizanul Hikmət kitabında gəlib 2-ci cild səhifə 1388 Bihar Lənvardan nəql ediblər həmin kitabda. Həmçinin İmam Əli əleyhissalam Nəhsül Bələğədə 150-ci hikmətdə əvvəlini belə başlayır. Lə təkun mimmən yərcul əxirətə bi qeyri əməlin. Deyir ki, əməlsiz axirəti ümid eləyənlərdən olma. Əməl yoxdur, amma ümid edir ki, axirətim yaxşı olar. Belələrindən olma. Və yurəcci təvbətə bitulil əməl. Və tövbəni təxirə salır, gecikdirir uzun arzularla. Belə edəcəyəm, elə edəcəyəm, edəcəyəm, yox, hal-hazırda başla et. Bu sənin vəzifəndir. İmam Sadiq əleyhissalam buyurur, yenə Mizan-ı Hikmətdə gətirib, Bihar Lənvar kitabından nəqlən, deyir ki, təxiru təvbəti iqtirarun. Tövbəni təxirə salmaq qəflətdir, insanın özünü aldatmasıdır, aldanmasıdır.
Tövbəni təxirə salmaq, gecikdirmək. Və tulu təsvifi heyrətun. Və deyir ki, uzatmaq, uzun arzu etmək, edəcəyəm, belə edəcəyəm, namaz qılacağam, oruç tutacağam, həccə gedəcəyəm, nə bilim, salih əməl edəcəyəm. Bunları da deyir uzun etmək, uzun arzu şəklində, qismində deyir. Bunlar da nədir? Heyrətdir, insanları heyrətdə qoyur. Yəni nə mənada? Yəni bu mənada ki, insanı çaşbaş qoyur. İnsan arzusuna yetişə bilmir, çata bilmir. Odur ki, mübarək Ramazan ayında kimin tövbəyə, kimin deyəndə ki, hamısının ehtiyacı var. Hər kəs tövbə eləsin səhvlərindən, günahlarından. Namaz qılmayanlar xüsusilə namaz qılmırlar, bu günahdan tövbə eləsinlər və başlasınlar namaza, oruca və digər əməllərə. Velhamdülillahi Rabbil aləmin və sallallahu alə Muhammedin və alihi tahirin.